Xəbər verdiyimiz kimi, ötən gün Xankəndində özünü dırnaqarası Respublika adlandıran separatçı qurumun parlamentinin iclası keçirilib. Pravda.az Sputnik Armeniyasından xəbər verir ki, iclas zamanı separatçı deputatlar rus dilinin ikinci dövlət dili elan olması haqqında qərar qəbul ediblər. Qanun layihəsinin qəbuluna 27 dırnaqarası deputat səs verib, 2 nəfər səs vermədə iştirak etməyib, daha 2 nəfər isə iclasa qatılmayıb. Separatçı deputatların qəbul etdiyi ikinci qərar Qondarma qurumun yeni ambudsmanın təyin olması barədə olub. 22 lehinə, 8 əleyhinə olmaqla erməni separatçıları Gegam Stepanyanı özlərinin yeni ambudsmanı elan ediblər. Xatırladaq ki, bu vəzifədə olan Artaq Bəyləryan Qondarma Respublika Prezidentinin aparat rəhbəri təyin olunub. Qeyd edək ki, Xankəndindəki separatçı ermənilərin bu adımları onların Azərbaycan Respublikasının hüquqları daxilində dinç yanaşı yaşama kimi amalının olmadığını bir daha sübut edir. Bu adımlarla onlar müzəffər Azərbaycan ordusunun Qarabağda növbəti antiterror əməliyyatlarına başlamasını qaçılmaz etməkdədir. Belə görünür ki, aprel-may aylarında erməni separatçılarının burunlarının yenidən olmaq lazım gələcək. Onu da qeyd edək ki, Cənab Prezident İlham Əliyev Şuşaya səfəri zamanı ermənilərə bir daha xatırlatdı ki, dəmir yumruğu yaddan çıxarmasınlar.